Salam, hörmətli izləyicilər, mən Orxan Fərhadsoy. Qırmızı güvən topludan sualların həllərinə davam edirik. Səhifə 102-ni həll edirik. Deməli, deyir ki, BNC bu hissə 30 dərəcədir. BAC, B, AC, bura. Burada 30 dərəcə olarsa, bizdən BDMY bu hissəni istəyirik. Qayda necə idi? Böyük qövsün uzunluğundan balaca qövsün uzunluğunu sıxırıq. Yarıya böləndə, yəni bundan bunu çıxıb yarıya böləndə bunu verir. Bərabərdir 30-a. X minus 30 bərabərdir 60. X də bərabərdir. Nəyə? 90-a cavab Y bəndi. Növbəti suala keçirik. Yenə AMC. Bu biri tərəfi verir. Necə? 200. Sonra ANB. Buranı verir 80 dərəcə. Bizdən A, P, B, buranı istəyir, bura bir alfa deyiləm. Yenə böyükdən kiçiyi çıxırıq, alfa bərabərdir 200, çıxaq 80, bölürük nəyə? 2-yə. Alfa bərabər 200-dən 80 çıxanda 120, 2-yə böləndə nə eləyir? 60 dərəcə, yəni Y bəndi. Növbəti suala keçirik. Deyir ki, bir nöqtədən çevrəyə çəkilən iki toğun arasındakı uzaq bir nöqtədən bir çevrəyə çəkilən bu nöqtədən çevrəyə iki dənə toğundan çəkilir bu formada. Toxunanlar arasındakı uzaq neçədir? 80 dərəcədir. Toxunma nöqtələrinin çevrədən ayrıldığı böyük qövsün uzunluğu. Var bu qövs. Var buradakı qövs. Var buradakı qövs. Necə tapacaq? Qayda kimi yadda saxlayın ki, İki dənə toxunma çəkilirsə, belə duran bucaqlar, yəni bu tərəflə, burun, bu qövsdən, bu bucağın cəmi 180 eləməlidir. Qayda olur. Yəni, 180-dən mən 80-i çıxıb, buranı 100 dərəcə tapacam. Bu isə 100 dərəcədir. Çevirən hamısı 360 olduğuna görə bu biri tərəf qövsün uzunluğu nə qədər eləyəcək? 360-dan da 100-ü çıxıram, nə qalır? 260 dərəcə, yəni C bəndi. Növbəti. Bir nöqtədən çevrəyə çəkilən iki toxunan, yenə çevrə çəkirəm. Bu nöqtədən çevrəyə iki dənə bu formada toxunan çəkirəm. Toxunanlar arasındakı bucaq 70 dərəcədir. Toxunma nöqtələrinin çevrədən ayrılığı böyük qövs. Bura 70 isə bu hissə ilə bu hissənin cəmi 180 eləməlidir. 180-ə 70 çıxanda 110. Çevrənin də hamısı 360 elədiyinə görə buradan bura nə qədərdir? 360-dan çıxıram 110-u. Bizə verəcək nə? 250 dərəcə, yəni A bəndi. Növbəti. A-dan M-ə 5. Deməli, qayda var. Qayda kimi yadda salayım. Bura A, B, C, D. Bir qayda nədir? A vur B, yəni bura vuraq, bura. Bura vuraq bərabər. Bərabər C vur D. Bu bir qayda. Bizdən M, D-ni istəyir. Bura X istəyirəm. Qayda necə idi? X vur 4, bərabər də 5 vur 8. Bunun ixtisar getdi 2. X də bərabər 5 də 5-in nə inir? 10 cavab bu bəndi. Növbəti suala keçirik. Şəkilə əsasən x-i tapın. Yenə eyni qaydada x vur 6. Yəni bu hissə vur bu hissə, bu hissə vur bu hissəyə bərabər. 8 vur 9. 6x bərabər 72. X də bərabər nəyə? 12-yə, yəni C bəndi. Növbəti. DK 3-dür. D-dən K-ya yaxşı, bura 3 yazıram. K-dan C-yə 6-dır. K-dan B-yə bu hissə var, balaz hissə bura 2-dir. A-dan B, yəni hamısını istəyir. Buranın uzunluğunun hamısını istəyir. Biz bura A-K-ya X deyirəm. Qayda necə idi? X vur 2, bərabərdir 3 vur 6. 2X bərabərdir 18. X-i nə tapdım? 9. Bu birinci addım. İkinci də, buradan bura 9-dur. A-K. Elə bu, AK-nı 9 tapdım. KB-ni 2 verir hökmə. Bəs KB. Bəs AB neçədir? AB də dedik bunların cəmidir. 9 plus 2. Nə verəcək bizə? 11, yəni bu bəndi. A-dan M-ə 5-dir. MD-ni gəlin tapaq, sonra BD-nin uzunluğunu tapar. MD-yə bir x desəm, qayda necədir? X vur 4, bərabərdir 8 vur 5. 4x bərabərdir 40.
X'le beraber neye? 10'a. Bir M'de ne hadi? M'de 10 plus 4 demekti. Buradan bura 4'tü. Buradan bura 10'du. 10 üzerine 4 alabilir. Ne edilir? 14 yani. A bende. Növbəti sualı keçirik. Çevre daxiline çəkilmiş kəsişən. Çevre daxiline çəkilmiş kəsişən vətərlərin birincisi kəsişmə nöqtəsi ilə 2 cm və 8 cm'lik hissələrə ikinci hissə 2 bərabər hissəyə yaxşı. Bir dənə çevre götürürüm, bir də oxuyuram. Çevre daxiline çəkilmiş kəsişən vətərlərin birincisi kəsişmə nöqtəsindən 2 və 8 cm'lik hissələrə ikinci hissə 2 bərabər hissəyə. Bu bir dənə vətər çəkdim. Bu vətər 2 dənə kəsişən bu belə vətər çəkirəm. Birincisi buradan bura 2-dir. Buradan bura 2 və 8-ə bölünür. O birisi isə yarıya bölünür. Yəni burayla bura bərabərdir. Yəni buradan bura x isə bura da x. Qayda necə idi? X vur x bərabərdir 8 vur 2. X kvadrat bərabərdir 16. X də bərabərdir nəyə? 4-ə. Bu birinci addır. İkinci də ikinci vətərin bu buranın ümumi uzunluğunu istəyir. 2x-ə bərabərdir. 2 vur 4, o da nə verəcək bizə? 8, yəni C bəndi. Növbəti, çevrə daxilinə yenə, çevrə daxilinə çəkilmiş kəsişən vətərlərin birincisi kəsişmə nöqtəsindən 4, 6, ikincisi isə 2 bərabər isə yenə yeni qaydada çəkdik. Birinci, buradan bura hissə 4, bu hissə isə nədir? 6-dır. Burada yarıya bölünür. X, x deyirəm. Qayda nə idi? X vur x bərabərdir 6 vur 4. X kvadrat 6 vur 4 nə idi? 6 vur 9. 6 vur 9. X kvadrat 36. X də nə elədi? 6. Birinci qatdım. İkinci də. İkinci vətərin uzunluğu. Yəni buranın ümumi uzunluğunu istəyir. 2x deməkdir. 2 vur 6. O da nə verəcək bizə? 12. Yəni Y bəndi. Növbəti. P-dən A-ya 3-dür bu hissə. A-dan B-yə 5-dir. Buranın uzunluğu A-dan B-yə 5-dir. P-dən C-yə 2-dir bu hissə. C-dən D-yə də 1, x-dir. Qayda var. Qayda nədir? Yadda saxlayaq. Bura A, B deyirəm. Bura S deyirəm. S, D deyirəm. A vur hamısı. Yəni A plus B. Bərabərdir S vur hamısı, S vur hamısı, yəni S plus D. Həmən qaydanı tətbiq eləsəm, 3 vur 3 plus 5 bərabərdir 2 vur 2 plus X. 3 vur 3-ün üstünə 5 gən 8, üstə və 8-in 24 bərabərdir 2 vur 2 plus X. X plus 2 bərabər 24 2-yə böləndə nə eləyir? 12, X-ə bərabər nə elədi 12-dən 2 çıxanda? 10. Bizdən CD-ni istəyirdi. CD de neye beraber oldu? 10'a yani Y bendi. Görüm neyse sualıydı bu sayfada. Birden ele sonuncu sayfa, bu sayfanın sonuncu sualını ile demeli. YA ilə YB, YA ilə AB. Buradan burada 6'dır, buradan burada 6'dır qəşək. Y'dən Z'ye 4'dür, C'dən D'ye X. Qayda necədir? 6 vur 6 plus X. Bərabər 4 vur 4 plus X. Bu da bərabər daha deməli 6 6 36 üstə gəlir 6 X. Bura qalsaq da 4 və 4 16 üstə gəlir 4 X. X-ləri bir tərəfə yığıram 6 X çıxar 4 X bərabər. 4 vur 4 plus x 6 vur. Ne düzecek mi? 6 bağlı 6 x. Düzecek mi? Ben y aynen AB beraber de 6'dı. Y'den Z'ye 4'tü. Z'den D'ye. 6 vur. 6 plus. 6 plus x neydi? Estağfurullah. Sayfa söhbəti fikrimi yandırdı. 6 vur. Hamısı buradan buraya. Yani 6 plus 6. Bərabər 4 vur. Bunun hamısı. Yəni 4 plus x. Qaydadır. Bəh verdim qayda. Bu deyilir 6 vur. 6 üstün 6 gəlində 12 bərabər 4 vur. 4 plus x.
Bu 4'dan 12 getdi, 3 qaldı. 3-ü 6-ya vuranda 18 bərabər 4 plus x. X də bərabər nəyə? 14-ə cavabdır bəli. Bu səhifənin sonuncu sualı idi. Kanala abunə olmaq lazımdır. Baxandan sonra abunə olmalıyıq təbii ki. Çox sağ olun, diqqətinizə görə minnətdaram. Mütəmadi videolara qoşulsanız, dərslərə baxsanız, özünüzdə inkişaf hiss eləyərsiniz. Təşəkkürlər.